Salam, xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Gəncə hadisələrində günahlandırılan Rıza Səfərsoy məhkəmə zalından azadlığa buraxıldı. Novruz bayramında əfv olacağı gözlənilir. Ermənistan səfirliyinə mübarizin portretləri asıldı. İndi isə daha ətraflı. Gəncədə icra başçısı Elmar Vəliyevin güllələnməsindən sonra sosial şəbəkələrdə yazdığı statuslara görə həbs olunan Qarabağ əlili Rıza Səfərsoy məhkəmə zalından azadlığa buraxılıb. Fevralın 11-də Bakı Apellyasiya Məhkəməsində Elmar Rəhimovun sədrliyi ilə Hakimlər Kollegiyası bu barədə qərar qəbul edib. İyulun 3-də Gəncədə icra başçısı güllələnəndən bir gün sonra Rıza Səfərsoy Facebook səhifəsində haqqı pozulan əzilən xalqım özünü öldürmə, haqqını pozanı öldür məzmunlu status yazıb. Gəncə şəhər icra hakimiyyətinin qarşısında aksiya keçiriləcəyi barədə paylaşım edib. Onun bu əməli terrorçuluğa və dövlət əleyhinə çağırışlar kimi qiymətləndirilib və ona qarşı Cinayət Məcəlləsinin 214-2 və 281.1-ci maddələri ilə ittiham irəli sürülüb. Rıza Səfərsoy özünü təqsirli bilməyib. Səbail rayon məhkəməsi isə ona 2 il həbs cəzası verib. Hökmdən narazı qalan Rıza Səfərsoy apellyasiya məhkəməsinə müraciət edib. Fevralın 11-də Bakı apellyasiya məhkəməsində Rıza Səfərsoyun çıxışı qısa olub. Deyib ki, 17 yaşından dövlətinə, xalqına xidmət edib. Rıza Səfərsoy 16 il silahlı qüvvələrdə zabit kimi xidmət edib. 2008-ci ildə səhhətindəki problemlə əlaqədar ehtiyata buraxılıb. Onun çıxışından sonra hakimlər qısa müşavirə edərək hökmün dəyişdirildiyini elan ediblər. Qərara əsasən, Rıza Səfərsoyun cəzası 2 ildən 7 ay 2 günə indirilib. Müddət tamam olduğuna görə o, məhkəmə zalından azadlığa buraxılıb. Bugün Azərbaycan Respublikasının Prezidenti yanında Əfv Məsələləri Komissiyasının növbəti iclası keçirilib. Bugün Azərbaycan Respublikasının Prezidenti yanında Əfv Məsələləri Komissiyasının növbəti iclası keçirilib. Bunu açıqlamasında komissiya üzvü Mehdi Mehdiyev məlumat verib. Onun sözlərinə görə iclasda 100-dən çox müraciətə baxılıb və onların əksəriyyətinə müsbət rəy verilib. Qeyd edək ki, komissiyaya 1000-ədək müraciət daxil olub. İclaslar yekunlaşandan sonra əfv olunacaq şəxslərin siyahısı Prezidentə təqdim olunacaq. Xatırladaq ki, Novruz bayramı ərəfəsində əfv olacağı gözlənilir. Gürcüstanda yaşayan soydaşlarımız bu ölkədə Xocalı soyqırımının iştirakçısı Qarabağda mülki əhalini qətlə yetirən erməni terrorçu Mixail Avakyanın büstünün qoyulmasına Mübariz İbrahimovun adı ilə cavab veriblər. Soydaşlarımız milli qəhrəman Mübariz İbrahimovun böyük plakatlarını Tbilisi şəhərindəki məşhur sülh körpüsünün üstündən asıblar. Həmçinin Tiflisdəki Ermənistan səfirliyinin hasarına Mübariz İbrahimovun böyük portretləri vurulub. Hadisənin 4 fevral səhər saatlarında olduğu qeyd edilib. Xatırladaq ki, 20 yanvar 2019-cu ildə Gürcüstanın Axalkalaki rayonunun Buqaşin kəndində Abxaziya və Qarabağın işğalında iştirak etmiş Xocalı soyqırımını törədən cinayətkar lardan olan separatçı Mixail Avakyana abidə ucaldıb. Bu addım soydaşlarımızın ciddi etirazına səbəb olmuşdu. Xorvatiyanın ətraf mühit və energetika naziri Bakıya gələcək. Xorvatiyanın ətraf mühit və energetika naziri Tomislav Ćorić Azərbaycana səfər edəcək. Bu barədə həmin ölkənin Azərbaycandakı səfirliyindən bildiriblər. Qeyd edək ki, xorvatiyalı nazir fevralın 20-sində Bakıda keçiriləcək Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin iclasına iştirak edəcək. Donuz qripi adlandırılan AH1N1 virusunun qonşu ölkələrdə yayılması böyük narahatçılıqla qarşılanıb. Bəs ölkəmizdə bu virusla bağlı məsələ nə yerdədir? Məsələ ilə bağlı tibb elmləri doktoru, onkoloq, alim Adil Qeybullanın fikrini öyrəndik. Adil Qeybulla epidemiyanın qarşısını almaq üçün profilaktik tədbirlərin görülməsinin vacib olduğunu bildirib. Son günlərin ən çox narahatlıq doğuran xəbərlərindən biri də donuz qripi adlandırılan AH1N1 virusunun qonşu ölkələrdə yayılmasıdır. Ölkəmizdə bu virusa yoluxanların olması Ümumdünya Səhiyyə Təşkilatının açıqlamasında da öz əksini tapıb. Lakin aidiyyatı qurumlar təkidlə bu virusa ölkəmizdə yoluxmanın qeydə alınmadığını deyir. Yanvar ayının sonlarında Gəncədə 3 yaşlı körpəyə özəl klinikalardan birində donuz qripi diaqnozu qoyulub. Məşhur idmançımız Xəmiz Məmmədovun və bugünlərdə dünyasını dəyişmiş Yüksək Bal Universitetə daxil olmuş Nərdani Tağızadənin də bu virusdan vəfat etdiyi iddiaları olsa da, rəsmi
qurumlar bunu tam olaraq inkar edir. Qonşu ölkələrin hər biri ilə gediş-gəlişin sıx olduğu bir vaxtda Azərbaycanda bu virusun hətta olmaması belə şübhə doğurur. Çoxları Səhiyyə Nazirliyini bu məsələyə laqeyd olmaqda günahlandırır. Bəlkə də Səhiyyə Nazirliyi bunu şüurlu şəkildə edir. Əgər xəstəlik və xəstəlikdən dünyasını dəyişənlər haqqında məlumat verilsə, ölkədə ajotaj yarana bilər. Bunun qarşısını almaq üçün isə Səhiyyə Nazirliyi sadəcə susur. Mövzu ilə bağlı tibb elmləri doktoru, onkoloq, alim Adil Qeybullanın fikrini öyrəndik. Adil bəyin sözlərinə görə, bu virusa yoluxmanı gizlətmək yox, hadisə ilə bağlı cəmiyyəti məlumatlandırmaq və profilaktik tədbirlər həyata keçirmək lazımdır. Əvvəla məlumat verim ki, qrip infeksiyası, virusu karantin infeksiyasına aiddir. 4 karantin infeksiyadan biridir. Vəba, taun, sarı qızdırma və qrip. Bu, təbii çiçəyin yerinə daxil edilib. Ümumiyyə Səhiyyə Təşkilatının predmetinə aid olan bir prosesdir. Çünki bu, ayrı bir ölkənin problemi deyil. Əgər qrip infeksiyası varsa, bu ilə Ümumiyyə Səhiyyə Təşkilatı məşğul ki, bunun epidemiyanı lokallaşdırsın və yayılmasının qarşısını alsın. Donuz qripdə 2009-cu ildə donuzlarda və insanlarda təsadüf edildiğindən simvolik olaraq bu cür adlanır. Və 2009-cu ildə də xeyli insan tələfat olmuşdu və bu zaman ölənlərin təşrihi göstərir ki, ölənlər birbaşa virus infeksiyasının özündən yox, onun yaratdığı ağırlaşmadan, pneumoniyadan ölüblər. Və donuz qripinin Azərbaycan olma ehtimalı kifayət qədər böyükdür. Ona görə ki, Gürcüstan Azərbaycan sərhəddir və əhali daim miqrasiya durumundadır. Bizim orada xeyli soydaşlarımız var, gedib gəlirlər. Gürcüstana, müalicəyə, başqa turist səfərlərinə gedənlər var xeyli və bu infeksiyanın bura gəlmək ehtimalı çox böyük reallığla üzrədir və Ümumiyyə Səhiyyə Təşkilatının bu konstatasiyası da təsadüfi deyil. Ona görə də bu məsələ ciddi yanaşılmalıdır və ayrı-ayrı buna məsul qurumların bu infeksiyanın olunması haqqında bəyanatından da mən bir lüzum görmürəm. Əslində, əl-qolu çirməliyib bu işə başlamaq lazımdır. Yəni, ən azı Ümumiyyə Səhiyyə Təşkilatının tövsiyələri var və bu tövsiyələr əsasında hərəkət edilməli ki, infeksiya vaxtına lokallaşdırılsın və onun qarşısı alınsın. Həm preventiv tədbirlər, qoruyucu tədbirlər, həm müalicə tədbirləri, həm ümumiyyətlə əhalini maarifləndirmə istiqamətində iş yetməlidir. Çox təəssüflər olsun ki, indiyə qədər biz televiziya ekranlarından belə bir təbliğatın aparılmasını görmürük. Və bu işə məsul olan qurumların verdiyi açıqlamalar da ən azı təəssüf doğurur. Ərdoğanı təhqir edən 75 yaşlı kişiyə görünməmiş cəza verilib. Belə ki, Əli Şahin bədii kitablar oxuyacaq və bu kitabların qısa xilasəsini çıxaracaq. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanı təhqir etdiyi iddia olunan 75 yaşlı Əli Şahin haqda istintaq əməliyyatları başa çatıb. Vətəndaş sorğuya çəkilib və bu zaman haqqında qaldırılan iddiaları təkzib edib, lakin prokurorluq ona olduqca qəribə və nadir bir cəza verib. Belə ki, Əli Şahin bədii kitablar oxuyacaq və bu kitabların qısa xülasəsini çıxaracaq. Ona verilən siyahıda 24 kitab yer alıb, siyahının ilk sırasında Ömər Seyfəddinin müəllifi olduğu kitaba yer verilib. Bundan başqa o, Nəcib Fazil, Lev Tolstoy, Turqay Gülər və digərlərinin də kitabları var. Qərar haqqında fikirlərini bölüşən Əli Şahin bildirib ki, vəkili qərarı etiraz etsə də o kitabları qısa müddətdə tapıb oxumağa başlayacaq. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.